hüzünlü, qəmli, qüssəli, kədərli günlər gəlir. İllərləndir bu ayın ehtiramı qorunur, saxlanılır və qorunub saxlanılacaq da. Biz olsaq da, olmasaq da, qalsaq da, qalmasaq da. Biz bu məsciddə söhbət etsək də, etməsək də, siz dinləyici qismində, izləyici qismində əyləşsəz də, əyləşməsəz də, İmam Hüseyn əleyhissalamın təziyyəsi qiyamətə qədər davam eləyəcək. Çünki nə qədər tarix boyu mani olanlar olub, heç onların adları belə tarixdə bugün yoxdur. Və bugün mani olmağa çalışanların belə bir gün gələcək, heç tarixdə nə adı qalacaq, nə sanı olacaq, nə hörməti olacaq. Çünki İmam Hüseyn əleyhissalamın məclisinə maniyyət öyrətməyə qalmaq, sözün həqiqi mənasında Allah şüarlarının qarşısını almaq anlamına İnnallaha li kulli şeyin qadir, ala kulli şeyin qadir. Allah mütləq qüdrət, qüvvət sahibidir. Allahın gücü ilə güc müqayisə olunmaz. Allahın qüdrəti ilə heç bir qüdrət müqayisə olunmaz. Çünki Peyğəmbərimiz vəd verib. Və Peyğəmbərin də sözü müteal Allahın sözüdür. Nəcm surəsi ayə 3-də buyurur: "O amma yentiqu anil hava in huwa illa vahyun yuha." O özündən heç vaxtı həvai nəfsindən cəmaatın xoşuna gəlsin deyə bir söz deməz. Vahyun yuha. Allah tərəfindən ona nə vəhy olunarsa onu insanlara çatdırar. Məhz Peyğəmbərimizin kəlamıdır ki, İnne li qatlil Hüseyn aleyhisselam hararatan fi qulubil mu'minin la tabradu ila yawmil qiyamah. Mənim övladım Hüseynin qətli ilə, şəhadəti ilə müminlərin qəlbində, iman əhlinin qəlbində elə bir hərarət yanar, şöylələnər, qiyamətə qədər o soymaz. Əgər qiyamətə qədər deyibsə, bu olan olay və hadisələr heç biri ona mani ola bilməz. Ola bilər, məscidi bağlayasan, məscidə gəlməyə. Amma mənim qəlbimə sən hakim ola bilməzsən axı. Qəlbim özümlə Allah arasındadır. La təbrədu ilə yumil qiyamə. Yəni, onların əsl qəbirləri görünən qəbirlər deyir ki, onların əsl qəbirləri bizim qəlblərimizdir. Yəni, qəlbə özümüzdən başqa kimsə hakim ola bilməz. Ona görə Muharrem ayının gəlişi münasibəti ilə indi necə, hansı şəraitdə olacaqsa bir yerdə inşallah ki, Allah ömürdən vəfa qılsa görəcək. Amma bu sevgi, bu məhəbbət, əhl-i beytə olan bu istey əsla sönməz, bitməz, tükənməz.